Saat görüm neçədir? Saat 20:16. 20:16. Havada mənfi 3 dərəcə su yox. Bunları çəkin bağlayayım. Yeri don vurub artıq. Don yeri vurub. Don vurup yeri fokuslaya bilmirdim. Şimdi burada daha yaxşı görünür. O kadar soyuqdur ki telefon fokuslaya bilmir. Fokusu işləmir. Maraqlısı odur ki kənddə heç kim yoxdur bizdən başqa. Əli, mən, Şahbaz üçümüz buradayıq. Bugün burada şarja koymuştum. Bu elektrikli avadanlıqlarımı baxım ki heç nə qalmayıb ki gecə don vurar. Heç nə yoxdur, şükürlər olsun. Bütün elektrik məsələmizi həll eləmişik. Hər şey qaydasındadır. Göydə görünmür amma bax orada hansısa bir planetimizdir bizim. Oradadır. Bir neçə belə burada da var. Parlaq ulduz bax. Görürsünüz. Sizdə gecə ulduzlar görünə bilmir. Ama yine fokuslamakta problem yaşıram. Görünə bilmir gecə ulduzlar ama planet o kadar güclü ışık saçır ki onu görə bilmişik. Bir sakitçilik var. Su donub. Bu dəqiqə əllərim, telefon tutan əllərim donub. Yerin, bilmirəm parıltısını istəyirsiz yox. Yerdə belə parıltılar var. Baxın, su donub. Baxın, baba. Baxın orada necə donub. Baxın, su orada donub. Bunu çünki açıb əlimi yuya bilmədim. Su artıq burada donub. Bunun içində donmasa da baba. Bu ağzındakini çıxmır. Nə qədər tərpətdim. Ağzındakı donub, suyu necə tökdüm ki, ora əlimi yuya bilmədim. Ya da belə bir Şahbaz bəx gözəl bir söz deyir. Bu kompüterin sərtdisk qurğusudur. Güzgü kimi bir şeydir, gözəl. Qoymuşam bura, həmişə özümə gəndə onu gətirirəm. Yəni, deyir ki, burada özümü gördüm, qorxdum. Hələ bir zarafat deyir ki, elə bildim ay gəldi. Həqiqətən adam birdən özün görəndə qorxur. Artıq fokuslamaq mümkün deyil. Bunu bağlayayım, təzdən açım ki, düzgün fokuslasın. Bir dənə maraq şey deyim sizə, eyni yerdən çəkirəm. Fokuslamaq üçün bağlayıb açmaq belə kifayət eləmir. Proqramdan çıxırsınız kameradan sonra. Deməli, belə bir şey göstərim bəlkə. Maraqlı gələ bilər sizə. Elə tüstü çıxır, baba. Deməli, adama elə maraqlı gəlir. Heç kim yoxdur. Pes qəşəng yanır içəridə. Dondu əllərim, inanın. Və görün belə indi o hiss olunacaq, baba. Belə orada bir balaca işıq görürsünüz, seyirsiz. Telefonda çox zəif olsa da bilinir. Orada elə bir kənardan baxırıq. Baba, orada işıq görünür. Və tüstü görünür. Baba, baxın. Və adama maraqlı gəldi. Yəni kətdə heç kim yoxdur. Orada turbanın çıxdığı yerdən bir işıq var, o çıxır. Adama elə bir ki, maraqlı gəlir ki, kətdə yaşayış olmur, amma yanvar ayının 27-sində təbii ki, nə yaşayış olacaq? Yox, kətdə dağıldı, ballı ermənilər lənət eləsin. Lənət olmuşlar, elə dağılıb ki. Yəni o vaxtı burada yaşayıblar da, görün indi. Biz də şəraitsiz formada düzdür indi. Gəlmişik, belə vaxtı gəlmək olmaz. Keçək görək uşaqlar nə edir, söhbət edirlər. Əllərim dondu. Çox pis dondu. İçəri keçək. Çox pis uşaq da var, çox pis.
Bunlar. Görüm burada ayının yeyə biləcəyi bir şey yoxdur ki, yox. Yəni ay yeyə gələr. Bəh, içərdən gəlin istəyə bax. Salam dostlar. Salam var. Salam. Ben gelip Amerika'nın bütün dünyanın sistemine danıştık. Almanya'da, Amerika'da. Əllərim donub. Bütün her tarafı dünyanı yani tersine koyduk da yani dünyada sistemi değişmemiz lazım. Çox. Hadi abi görüm. Gördün değiştik. Əllərim donub ondandır, dayanın. Hə çəkir hələ də. Hə də çəkir, qoy sizə bir şey deyim. Əllərim donub. İnanın çöldə bir soyuq var, bir soyuq var. Ulduzlar görünür və mən sizə əmin edirəm ki 11 nədir? Bu gecə daha çox olacaq. Həqiqətən çox pis bir soyuq var. İçəri girdim ləzzət elədi. Odunumuz var. Odunumuz boldu. Hal oldu. Dünənki nəticəyə də əsasən təklif edirəm ki növbəli yataq. Əli saat 4-ə qədər yatmasın. O zaman başında qalsın. 4-dən sonra mən durub əli yataq. Hələ burada biraz nəsə belə ətdən falan var. Uşaqlar deyir ki, Aydınınız varsa buğlama eləyək. deyir buğlama eləyək. Hə, nətər oldu dostlar? Her şey əla, gözəl, efəndəlik, darıxdınız. Dərsiz qançı düşündük, fikirləşdik, özümüzə gəldik. Sözü də olsa yeniləndik. Bəli. Sabahda inşallah çıxaq gedək Stresimizi atdıq. işimizin başına. İnşallah gedib indi işləyəcəyik. Rahatlayacağıq. Başqa variantımız yoxdur. Ancaq stresi belə atırıq. Nə içkimiz yox, nə çəkmirik, nə içmirik. Ona görə bizi ancaq stresimizi qardaş belə ata bilirik. Yox, yaxşı idi, əlhamdülillah. Əli, çox sağ ol, sən də əziyyət çəkdin. Düzdür, bugün bizi qorxutdu. Buzda yıxıldın, qorxduq. Yox, mən çox qorxdum. Burada yerimizdir. Mənim gözümdən nələr keçdi. Xəyalımdan nələr gəldi. Şahbaz deyəndə ki, elə bir qaynamıyıq. Ondan mənim o belə şey yaşadım o. Şahbazın o səsindən axı o şeyi bilirəm. Güzel Müslüman ağaçlarına gelmişsin. Yaxşı oldu, çox gözəl idi. Qardaş, biz də kəndimizə gəlirik ki, bu stresimizi ataq da. Odunlarımız çoxdur. Stolun üstünü yığışdıraq, amma köməli yığışdıraq. Bax, belə hər şeyi səliqə ilə baxın, qoy göstərək onda. Necə hara yığışdırırıq. Şahbaz müəllim, indi bir dəqiqə deyəm bir şey deyim, xahiş edirəm. Yox, bax, bəli, sümürlər, yox göstərmə, onu baş şey deyirəm. Sümürlər ora töhmə deyirəm. Bax, onu göstərim ki, indi deyəcəm niyə. Yəni, bu bizim, qardaşlar, yəni, tullantılarımızdır. Amma məsələ nədir? O tullantılar, yox, onun üçün deyirəm, şeyzadaq, bax, zizivir onun üçün atasız. Amma sümüyü onun üçün atmayaq, sümüyü təbiyyata ataq. Niyə? Sümüyü təbiyyata ataq, ən azından heyvan olsa yesin. Bunlar isə aparıb zivilliyə tullayacağım şeylərdir. Hə, bunu mən aparıb uzağa atacam. Amma oğlanı çağırıb deyirsən. Hə, uzağa atacam. Hələ bizim burada kartoflarımızdan da qalmışdı. Qoy onu belə göstərim. Çox qəşəng çəkmişdin, Əli, çox sağ ol. İndi axşam yatmırıq 4-ə 5-ə. Atsaq, burada da bir dənəsi var. Bu közləmədir. Həqiqətən halaldır. Bunları yenə yemək olar. Saat hal-hazırda neçədir ki, görək. 20-25. Hə, hələ. Onsuz da dünəncidə yatmışıq 4-də 5-də. Qoy göstərim burada nəyi. Şahbaz mən, bunlardan da içinə istifadə edə bilərsən bu şeyləri. Mən də bunları bir göstərim. Hər bir şeyimiz var. Enerji məsələlərimiz falanlarımız möhtəşəmdir, maşallah, problemsiz və yenə də işığımız həmişəki kimi yanır. Yəni, da burada nə istəyirsiniz da, yəni biz kampa gəlmişik də, yəni kampda bu şəraiti varsa əladır. İndi şəhərdə oturan yox, Əli, bəzi əlməm, Şahbaz mənim indi hamınız maşallah ictimai insanlarla birlikdə münsiyyətdə olan işlədiyiniz işlə bağlı ətrafınızda indi hamımızın çox adamlar var da. Şimdi məsələ budur ki, yəni, elə adamlar var ki, amma məsəl üçün, indi onlar şəhər mühitində böyüyüb, orada işləyib, gözünü açandan lüks şərait, yəni bu belə bizi kimi, necə deyim, ekstrem şərait görməyib da. O adam fikirləşir ki, yatmaq üçün... Təklif eləsən də gəlmir. Bəli, gəlməz, yəni ki, yatmaq... Çevrəmizdə yaxın insanlar, hətta məsələn... Yəni bizə deyək, bizim özümüzə nə deyirlər? Ailə üzvlərimizdən də ola bilər bunlar. Hə, yox, deyirlər ki, dəlisiz qışda nəyə gedirsiniz? Yəni... Yox, mən şəxsən tanıdıqlarım var. Biraz da dəlilikdir, ola bilər. Bəli, bu vaxt gəlmək həqiqətən dəlilik deyəndə biraz ekstrem şeydir. Amma bir şey deyim sizə, məsəl üçün, mənim tanıdığım adamlar var. Mən fikirləşdim ki, onlarla danışırıq da. Yəni deyirlər, siz nətər yatırsınız orada? Elə bir ki, bura yorğan, döşək,
ağappaq prostina getmək lazımdır. Bax qardaş belə yatırıq, bax belə. Bu deyə uşaqlar aşağı burada yatır, biz yata da bilirsənsə yəni. Mən də oradakı o kravatı yıxmışam, yerə yatmışam. Şahbaz mənim də bir qəşəng macəra danışıb bu gün ondan bağlı. Yəni biz gəlmişik hələ bu şəraiti görürsə şükür edirik. Yəni biz yəni kampda da yatmışıq, çöldə də yatmışıq, çadırda da yatmışıq. Yəni bizə bu bizə ləzzət eləyir. Və onu da biz çəkirik. Yəni bunu da çəkib paylaşmırıq ki, buradan qazancımız mı olsun, nəyimiz olsun. Bizim olsa da bu nədir ki buradan? Biz yəni ictimai işlərimizi belə çəkirik, göstəririk. Maraqlı adamlar baxmaq üçün, kənd cəmiyyətimiz baxmaq üçün. Əsas şey minimumları nəzərə alır. Çölçülükdə, bəli. Təbii ki, indi bu şəraitdə davamlı gəlib getdiyimiz yerlər olduğu üçün yaxşılaşdırmağa çalışırıq. Bəli. Təbii ki, bunun üçün vəsait də lazımdır. İnşallah daha sıxlıqla gələndə daha yaxşı, daha rahat, biz də rahat yerlərdə. Ulan Səmədi müəllim də deyir, can sağ eləsin. Bura Səmədi müəllimdir də. O düzəldib görsən. Düzəldib, xəşdə çəkib bura xeyli. Bəli, xeyli xəşdə çəkib düzəldib. Yəni görsən şərait qurmağa çalışıb da yəni. İnşallah yəni bura gələn insanlar, bura gələn yoldaşlar hamısı burada davamlı gəlib gedənlər bu şəraiti Qurarlar özü inşallah. üçün quracaq. Yəni mən elə görmüşük, bu ildə görmüşük. Yəni gələnlərdən özü şərait quranlar oldu. Allah belə insanlarımıza da can sağlığı versin. Yaxşılarımızı görməliyik. Bəli. Bütün kənd Hamımız istifadə eləmiş bax buradan. Ürəyi istədiyi kimi gəlsin, ürəyi istədiyi Amin. kimi qalsın və ürəyi istədiyi yerdə, ürəyi Sən minimal istədiyi şəraiti qursun. minimal şəraiti ilə gəlmişik, amma minimal şəraitlə gəlsə də maksimal nəticə Yox, əldə yəni eləmişik. Yəni rahat Maşallah. yerimiz var, yeməyimiz şükür Ya var. yox, şükür Allah, ya. Şahbaz müəllimin spalımsın çəyimizdən sən. Hə, heç çəyimizən nədir? O döşəkdir, yorğandır, qalın döşək. Yorğandır da bax. Hələ üstünə də bax mat sərmişik. O mat yəni hərbi adamlar bax üstə yatır adicə çöllərdə. Amma biz görürsüz o matın üstündə deyir, bunlar onun üstə yatıb. Düzdür, mən baxmayaraq ki, mən sekkan üstə mat kofe atıram, amma mən rahatdır. Xeyr, mənə çox rahatdır, rahat, əladır, mənə problem yoxdur. Yəni mənim üçün kəndimizdə harda istəsəz yata bilərəm. Çox soyuq idi gecə, dəhşət soyuq idi. Bu dəfə corabımızı geyinib, sportivni geyinib yatmaq lazımdır. Qalın sportivni. Hətta bəlkə jaket, maket, zat, kutka zat da geyinmək lazımdır, mütləq. Yaxşı çapadım, o durur, təmin. Əla, daparaq o bunları da tullayaq, gələk bir çaydan sudan içək özüm üçün. Belə. Belə eləyək də onu buna yox. Fikirsən. Xala oğlu, sən onu boş ver. Sən bir dənə buna bax. Mən deyirsən, şey olmur. Buza bax, ey sən canım. Buza bax. Buz elə bir vəziyyətdədir ki, Allah uzaq eləsin. Yəni, Bu nə izlərdir? Buradakı izlər. bu izlər günüz altına vanna qoyub sürüşənlərin izləridir. Nə iz olacaq? Bu deyir, baba. Gəlmə və gəlsənsə ehtiyatlı gəl. Bu günüz altına vanna qoyub sürüşənlər var ha. Bax burada ayağımdan qırmışdım bura. Baba bu iz onların izidir. Bu deyir ha. Baba. Desəniz ki bu iz nə izdir? Qoy belə göstərim. Bax bu iz bura vanna qoyub sürüşənlərin izidir. Hələ buradan da o tərəfə gedib. Bura üstünə qar yağan yerləri. Aha. Oralar qorxulu deyil, amma bu sürüşdüyümüz yerlər qorxuludur. Buradan geçsək yıxılar. Baba oradan da sürüşüb gelib düşmüşdük düz oralara. Bizi belə də sürüşmüşük. Ta oranı çəkən bir amma ora buzdur dəhşət. 27 sentyabrdır. Ora otaq düşmür. Ora bir qəşəng orada bir işıq yanır. Baba düz orada. Baba turba oradır bax. Vay peş keçib, gedək tez peçi qalıyıq ha. Vay. Qoy mən gedim peçi qalıyım. Peş keçib. Baxdım tütsü çıxmır. Tez köz olmuşkən peçi qalıyım. Ta yaxşı ki orada gəldik ora şükür. Bunu gəlində gətirəsiniz. Mən onda bir qaçım orada dəyim gəlmiş işığınız var. Tez onu yandırım. Bir soyuq var. Allah. Gecə mümkün deyil yataq. Qış ayı işğal olmuş bu zonalarımıza gəlmək mümkün deyil. Gəlməyin. Qəti gəlməyin. Yerə bax, yerin özü
Ay. Ay. Yerin özü şeydi ha. Yerin özü elə bir ki don vurub yeri. Yerin özü şeydi. Ayağımın altında hama şey vardı orada. Yəqin ki buzlat yapışıb qalmışdı. Yerin özü dəhşət su yoxdur, parıldayır. Hər yer. Heç peçə olun qoyaq. Vay Allah. Vay Allah. İçəri donub. Ha, içəri donub. İçəri laf vaxtında gəlmişik. Baba. Baxım. Bu deyirəm axı baba. Heç nə yoxdur. Tez. Çəkim qabağa. Gördüm. Üstü çıxmır. Gördüm, üstüsü çıxmır. Yox, heç ara. Telefonla danışmağa getmək olardı, amma heç ara getmək olmaz. Bu dəqiqə donarıq. Əssalam. Əzətəliyim. Vay. İndi yanacaq inşallah. İndi yanacaq. Yanacaq. Biraz üstü oldu içəri. Təmizləmişik üstün falan da. Hə. Ya Allah. Saat neçədə qoyuyorum? 21 və minimum temperatur var çöldə. Minimum. İçəridə belə 8,2 dərəcə temperatur var. Hələ bu dəqiq göstərmir ha. Dəqiq göstərmir. Bir dənə işığınızı söndürün zəhmət olmasa. Tokanı içəri qoyun. Bir dənə lazımız olar. Hə. Sabun orada. Bu deyə suyu götürün, suyu. Sabun yoxda burada, götürsən. Qoy gətirim. Qəşəng belə çöldə şəraitində qurmuşuq. Mən dəstəmaz alacağım. Alın sabunu. Siz orada o suyu tökənməyə. Orada su donubdan caq bununla. Alın bunu da. Bunu mən buranı bir çəkim belə. Belə çöldə belə bir deməli bu işi qoymuşam hələ ki burada dəstəmaz ala bilim. Su donub yox. Qapıdan çox böyük suyuq gəlir. Böyük suyuq, həqiqətən yəni belə adam donur, üşür. Yəqin ki bu axşam yata bilərik. Şahbaz müəllim dünən yatamayıb, indi keçib bu varianta. Qala falan girib bura. Mən də gördüm ki yer dəhşət suyuqdur. Bugün stollara qoydum. Özümüzə kravat düzəltdik. Adrenalinli günümüzün biri də budur. Bu axşam 10-11 dərəcə soyuqda yata bilsək əladır. İşıq məsələmiz əlhamdülillah əladır, gördüyünüz kimi. Cihazlarımız tam şarj olub, problemimiz yoxdur. Həm də akkumulyatorumuz burada var. Nə lazım olsa bu işimizi görür. Maşının akkumulyatorunu çıxartmışıq. Çaxmaram, gerdə
sevdiyim mahnıdır. Bilirəm ki, YouTube müəlliflik hüququna görə incidəcək məni, amma yenə də çəkib paylaşacağım. Yəni o YouTube'dan pul qazanan adamlar onda hə, belə mahnılar paylaşmaya bilərlər. Mənə problem yoxdur. Onsuz da mən sadəcə kendimizi göstermək, izah eləmək, buradakı şəraiti izah eləmək üçün həmişə çəkirəm. Ayda 100 minə yaxın baxışımız olur artıq. Səs də bundan çıxır. Bizim Ömərin kalonkasıdır. Həmişə mənə verir ki, ata kəndə gedəndə bunu da apar. Deyir, apar orada oxut. Atama dədə deyirdilər, baba demirdilər. Rəhmətlik Fürdün əmi qaynatam dünyasını dəyişəndən sonra atam dünya görmüş adamıydı. Allah rəhmət eləsin hamısına. Atam uşaqlar qoymadı onlara baba desin. Elə dədə dedilər. İndi də Ömər deyir ki, ata apar dədəmin böyüdüyü yerdə, dədəmin yaşadığı yerdə bu aparatla, bu magnetofonla oxut. Həmişə özü gətirir maşına minən kimi bunu verir mənə. Bu mahnını sadəcə dinlədik də. Bu axşam ümid edirəm ki, rahat yatacağım inşallah. Deməli, hamı kəndə gəlib. Biraz yavaş deyim, ələ eşitməsinlər. Hamı kəndə gəlib, telefon qurdarıq ki. İndi buna bax hələ buna bax, buna. Sizə bir şey göstərim. Oğlum nədir vəziyyət? Qorxdun məni. Oğlum internetdə tutmur, o nədir? Sosyal şəbəkələrinizdən girirsən sən, nədir o? Facebook aydan giribsən, neysən? Olmuş məlumatlara baxıram. Hə, köyünə açılanlara. Hamısı belə telefon qurdalayır. Bu da bir kısa bir video olsun. Yeriniz yok, yaxşıdır şükür Allah. Kocam yaxşı doldurmuşsan. Ay Allah da, bak buna razıyam. Bax bunu dedim doldur. Xalaoğlu burada sosial şəbəkələrə girir. Telefon elə bir beyində qalıb. Onlara baxır. Mən Facebook'u silmişəm tamamilə. Hadi deyirsiniz bu gələndə aldınız ev ayağınıza yoldan. Bunlar deyirsiniz çox gözəldir, eləmi? Bax qoy çəkim adnaraz olsa da işinizi görür, ayağımın çox istidir, şapla çox təriflədi. Yüngüldü. İstidir deyir. Götürüm. Deməli içəridə qurmuşuq şəraiti. 8-dən yuxarı neynirik qaldıra bilmirik. Padriyat peç yanır ama bax temperaturumuz 8'dir. Amma nisbi ütbət yaxşıdır da 33'dən yuxarı. Yəni 30'dan aşağı bilirsiniz də olmaz. Neçədə istəyirsiniz duraq. Burada adam tez doyur. Tibbi çantamıza qədər var və onun içərisində dərmanlardır. Və onu da sizə deyim ki 16 dərəcədən aşağı yatmaq yəni düzgün deyil. Əlim alan kimi sinir fikir versə 8-10'da 1 oldu. O da 35 oldu. Yani burada istedi ha. Ora koysam ora lapsa yoktu. Ümumiyyətlə yani biz ona göre ancak bürünüp yatmalıyıq. Eyni şeyler burada da göstərir.
Bir dənə də hələ akkumulyatorumuz burada durur, əlavə heç işlətməmişik. Bütün bataryalarımızda zaryadka yığıb. İndi bunu taxacam elə o həmin akkumulyatorla zaryadka yığsın. Gecə səhərə qədər maraqlı bir şey eləmişdik. Onu da göstərim elə. Bax bunu söndürüb də çəkərəm. Yox, söndürməyə ehtiyac yoxdur. Bax belə göstərəcəm. Gecə bunu taxırıq. Qoyuruq belə, bax bura bir yerə. Bax belə. Belə. İşığı da keçiririk. O lap keçirim işığı. Görüm necə olur, görüm biləcək. Görüm yandıra biləcəm, keçsək. Keçməyək. Keçmək olar. Bunu belə bekaya çıxardaram. Ya baba. Motorun üstünə hər şey almışam. Bax belə. Xüsusi cihazlardır. Baxın. Gecə belə bir içəridə işıqlıq olur. Yəni təxminən nə telefon onu göstərə bilmir tam. Yəni şəkil çəkərəm gecə görüntüsündən, ona baxarsın necə olur. O belə işıq düşür hər yerə də. Yəni içəridə işıq olur. Görürsüz ki, nədir, bax belə də. Səhərə qədər yanır. Bir ay yandısa o qutarası deyil, inarsınız. Bir dənə də şəkil çəkim qoyaram bura. Ha belə çox qəşəkdir yəni o. O vacibdir. Qələm led. Pen led deyirlər də ona, qələm led. Temudan almışam onları. Buradan şəkildə qoyarım. Gözdə yəni işıq var belə. Normaldır bu. Bunu vurur belə işıq. Çayım içim. Bu boyda peç yanır. Yine de saat 7:03. Artık 28 yanvar 2025 ildir. Bu boyda peç yana içeride 2,7 derece zorla istilik yarada bilmişim. Gördüm yatmak mümkün değil. Ve durdum. Uşaqların səs sonra açılmır. Təsəvvürünüzə gətirin ki, xorultular belə dayanıb. 2,6 oldu artıq. Durdum. Qaladım peçi falan. İçərini bir təris etdim. Çox güclü soyuq var, təsəvvürünüzə gətirin, telefon çəkmirdi. İndi peç belə apart yanır. Apart yanır. Yaxşı yanır, ona görə yəni düşünürəm ki, artıq özümüzə gələ bilərik. Mümkün deyil də yəni belə havada yatmaq. Peç olmasa burada gecə mümkün deyil yatmaq. Uşaqlar da durmur, yatırlar və istilik məsələsini düşünmürlər. Belə havada da yatmaq. Yəni bu peci mən odunsuz bıraxsaydım, səhərə qədər donardıq. Bugün çox maraqlıdır ki, buradan gələn soyuğu daha çox hiss edirəm. Və bu qaldığımız günlər ərzində temperatur mənfi maksimum 11 olmuşdu. Çöldəki temperatur. İçəridə də mənfi 1. Amma bugün 12 dərəcəni keçmişdi. 12 dərəcəni keçmişdi çöldən. 12 dərəcə. Çox pis temperatur olur. Yəni hiss olunacaq 12-dən çoxdur. Elə bil ki, o deyirlər soyuq qılınc kimi kəsir. Bax, onu indi başa düşürəm. Həqiqətən qılınc kimi kəsir adamı. Əlimiz, ayağımız belə olub, bax.
Belə olub. Telefon yəni çəkə bilmirdi telefon. Aha. İndi baxın fokuslaya bilmir. Aha, düzəldi. Yəni çox çətindir. Çünki əlimizdə istiliyor olmur, yəqin ona görə telefon fokuslaya da bilmir. Belə 2.3, 2.1 dəqiqə temperatur yarada bilmişik. Nisbi rütubətlik amma yaxşıdır, 33%-dir. Yəni yaxşı deyəndə, yəni 3% aşağı düşsə yaxşı deyil. Hələ ki normaldır belə. Hə, bu da bir gecəmizin səhərə doğru açılan videosu. Şahbaz müəllim ümumiyyətlə görünmür. Əlimin xorultusu tamamilə kəsib. Bu demək ki, içəridə güclü soyuq var. Yəni təsəvvürünüzə gətirin. Xorultusu gəlmədi, şübhələndim ondan durdum. Baxdım temperatur düşüb aşağı. Amma adamın yuxusu alınmış olur yəni. Elə çox yorulmuşsan.